Salam dostlar, hoş gəlir hər birinizi. Sizlə salamlayıram Qeymaz kanalında. Mən Kənan, bugün Qeymaz kanalında PUBG Lite playlistindəyik biz. Artıq oyuna başlamışıq. Yəni başlayacağım oyunu. Burada nə eləmişəm mən? Ətrət seçmişəm və random hərdən ki, tez bir zamanda qoşulun. Sizə neyse göstərim tez bir zamanda. İndi başlayırıq dostlar birazdan. Evet, görəyim. Aha, səhrə atıram bizi. Ha, olsun. Olsun. Yeniyək. Sənə qalır qoşuluruq. Let's go. Let's go. Ha, başlandı. Başlandı, yeni regrov görmeyeler. Sarı buralarda arıza tutulanacağım. Let's go, let's go, getdi yonda. Gedeyle bura. Eyalar et şu an kimi demiyorlar, silah taktık. Aha, qum burada tap tap götürək. Sadece gözleyeyim. Gözleyeceğim bir kadar burada. Belki kimse gelir, kafilden öldürürüm burada.
Biraz maşın da var. Elimizin altında. Alanlara verib. Alan buradadır. Demə onlar yaxındır, yaxşıdır. Nəzər alsaq ki, alanı o tərəfə verib, yaxşıdır. Getdi. Biraz yuxarı çıxdıq. Burada bu dağlar, təpələr. Maraqlı yerdir. Səhra belədir də, hər şey əlvin içindədir burda. Görürsənlər. Çox gözləməyəcəm dostlar, müəyyən qədər gözləyim. Görünəsə olmazsa artıq şey edirəm. Hələ ki, sizə deyim ki, gələn yoxdur. Bir axtaran yoxdur. Hələ ki, hər şey normaldır. Bir M762 və Saigon Chaka. Saigon bizim pis deyil. Düşəndir. Aptesk bintimiz var. Aptesk əvvəzi. Bu pis deyildir. Yəni, başqa atma olar. Beş dəqiqə gözləyək, əgər nəsə olmasa artıq maşına verib başqa rəzilər gedərik. Görək. Gedirim dostlar, solda məndə yuxarıda qırmızı olan FPS-dir. Oyun öz FPS-ini qoşmuşam, belə FPS-də yəni var. Tur getdik. Maşın boşdur. Düşdüyüm maşında bunun şən gölümün. Thank you.
Wait. Bazı gedirik dostlar, gedirik aktarışa. Kimler var, kimler yok. Kim ödə bilərik, kim ödə bilərik. Düz maşın böyründü özü. Düz maşın böyründü özü vurdular. Onu da mənə də. İkimizi də öldürdülər artıq dostlar. Olur, belə də olur. Sıfırdan da yan gedirik. Belə də olur, dostlar. Növbədə panumuz oynayaq. Minimum üçün olsa istəyirəm, bir üç dənə pan oynayayım. Əgər vaxt bizə imkan versə. Qaşlaq yenidən. Qoşulduq yenidən dostlar. Bu da maraqlıdır. Mən edirəm, burada artıq maralı olacaq. Burada artıq deyəməcəm bir yerdə. Yəni, daimi olaraq gedəcəm, gəzəcəm və axtaracam. Bir-birisi axtaracam, tapacam. Şunlar formula qaladım. Artıq 15 saniyə başlayırıq dostlar. Tullandıq, gör gedək. Gedək, görək başımıza nə gələcək.
Səhvən bombadan attım. Zibil oldu, götürüyor artık yerden. Böyle bir hoşbaxtlığı o evlərdə tapdıq. Bir yaxşı silahdır. Gedik dostlar. Artık böyle gitmeliyiz. Gedik devam edeyim. Aha, qabaqda ateşdir. Xəritədə görürsünüz qırmızı işarəni. Sakitcə gedək, sakitcə. Mən əgər biraz da yuxarı qalxsam, oradan yaxşıca görə bilərəm. Nə baş verir? Sırtı maşın saxlayıb gedir. Ola bilsin bunu eləməli deyildim, çünki öz yerimi polis elədim.
Promotion prinsipi üzere. Promotion orada böyle gidiblər. Gedək görək. Maşını götürə biləcəm. Necədə maşını tələdə yaxınlaşan kimi kimi süpürləyəcək. Dostum geldi. Geldi dostum. Sana sür. Bu içme vaxtında gitsinde. Yoxdur burada eşim, kimsə çaşmır. Durasın gelir idi. Böyle tükeri inandı.
Onu demiyorlar, çatırıq doğru. Enemy! Oydu, benim deydim lan. Gördünüz nədir dostlar? Bu yəqin onun uşaqlıq arzusuydu. Durub umbaranı tolladı. Belə də olur. Olur, belə də olur. İstəyirəm dəyişim misiyanı qarlını qoyum, nə deyirsiniz dostlar? Görüm, qoşulma olacaq bunda, tez bir zamanda. Aha, elə ki axtarır. Kim deyir yayın bu gündə qarlı gedən? Nə bilim. Görək, qismət. Amma çox güman onun, mənim səhvim o xoşun gəlmədi, onca qumbara atdı dostlar, qeyd edeyim. Qeyd edelim ki, komanda oynayanda bir-birimizi güllələmək mümkün deyil. Yəni, can almır da bir-birimizi güllələyən. Ancaq qumbaranla, qranatəmətlə, bazookanla vurub partlatmaq olar. O da elədiyini elədi. Qumbaranı atdı, vurdu partlatdı. Ya, belə deyək. Əlim deydi, həqiqətən. Maşında olanda. Və yıxıldım və canım getdi. Yəni, bu mənə xoş olan bir hadisə deyil. Əlbəttə ki, o da qumbaranı atdı. Durquzmaqdansa, o... Can verməkdənsə qumbarantdır, yəni füsədə də verir, sən ki, bura qədər füsə, oyna qutar. Bəsdəy. Yaxşı idi, amma bir nəfər öldürmüşdik. Dostlar, bu açılmıb, bunu ləq edeyim, yenə random qoyum. Random qoyum, qoşulaq. Və artıq qoşulduq gördüyünüz kimi. Bir konuda oynayaq və bununla da yükunlaşdıraq sonra dostlar. Başlayırıq artıq. Demək olar 50 saniyədən sonra başlayır. Bütün bu manzara. Bütün bunlar hamısı artıq 50 saniyədən sonra başlayacaq. Az qalır. Alo. Bir saniye kaldı dostlar. Gözlüyor artık. Ve başlıyor. İndi tullanaraq görək lazım olan bir yerdə. Görək başıma zəng gəlir. Tullanaq, tullanaq burada. Thank you.
gedək en azından o evlərə tərəf. Ki, nəsə silah əldə eləyək sonra. Orada. Dostlar. Cümun edirəm, yenə bizi qabaqlayan olmayıb burada. Enemy. Gəlir, adam kimi qapını açaq və gəlir içəri. Hanısın bu enemiler? Gedək dostlar. Dostlar, qeyd edeyim, videonu bəyəndinizsə zəhmət olmasa like edin və mənim bir kommentariya yazın. Hər hansı bir mənə təklifləriniz və suallarınız olsa kommentariya da qeyd eləməyi unutmayın. İnanın, mən hamısını oxuyuram və hamısına cavab verirəm. Əlçə o qədər çox da abunəçim yoxdur. Ona görə hamısını oxumağa mən çatdırıram. Və zəhmət olmasa abunə olun. Bizə baxanların, bəlkə deyim, 70% abunəsiz baxır. Zəhmət olmasa abunə olun və biz də siz üçün maraqlı videolar çəkək, əyləncəli. Hə, bu belə silahdır. Yəni, alanın ortasına gedirəm. 2 dəqiqə 20 saniyədən sonra üçün sıxılaşacaq. Ərəzi düzdə o qədər təzə dələ, tələsməyə qədər ehtiyac yoxdur. Bunun yeri də. Azman canını aldıq, amma öldürəmədik. Çapşımanı o yadında saxladı. Abisini sürüb gələcək bura.
Sürüp geldi. Ya keçdi getdi. Öbür işi buradan atırlar haradasa ama geldi görünmedi. Qeyd edelim PUBG Lite'a soxulan ağlına gəlmir balkonlara baxmaq, balkonları izləmək, balkonlara nə bilim qumbar atmaq. Deməzdim, bəlkə ağlına gəlmir, eləmədilər. Yəni az adam oturur balkonda hövsələsiz, hövsələli şəkildə gözləyir. Ki kimsə gələcək, onu gülləliyim. Çoxu qaçır üzbəzə. Yəni çox profesional olaraq qaçır üzbəzə. İndi biz qeyri profesional olduğumuz üçün təbii ki üzbəzə qaçmağa əməl göstərmirik. İndi darlaşıqız ərəzi olub, vaxtlar olub ki, hə, 3 nəfərində özü-bəz qalmışam, öldürmüşam. Olub elə şeylər, amma hal-hazırda yox. Hal-hazırda müdafiədə dayanmağı üstünü verirəm. Bir də yoxdur ki, o uşqa qalxmaq olur bax şey ümumiyyətcə. Maraqlıdır. Məncə olmur. Amma dostlar, fikirlərinizi kommentariyada qeyd edə bilərsiniz. Olur ya yox, bu uşqaya baxmaq. Maraqlı olur mənə bilmək. Aha, pelkan var. Pelkan varsa niyə də olmasın? Əla. Aha, atışmadı yaxınlarda. Səsi dirilir, xəritədə də artıq işarəsi var. Lap yuxarıya qalxır, ha? Burada bütün demək olar hər şey əlimin altındadır. Şamara ta neredesin ya? Gözləyir elə ki, dostlar. Görək, başımıza nə gələcək. Aha, bir dənə türk var deyəsən qrupumuzda. Hara getdi o, şərəfsiz.
Granada desen. Böyle atarlar. Partiyanan da böyle. Ha yat üstü verir. Oy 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 yardımdan sıkmıyorum. Çünkü ben önce şey de var. Dostlar konkret yardımdan sıkmıyorum. Özde minalanmış sahene gelir ama bu şey. Eyvallah. Başka da insan çok kaldı. Başımıza kattık. Tez ol, tez ol, tez ol geri. Best oynadın. Uşkayı yaman başımıza kattı bizim. Ama maraqlıydı size deyim. Belki mənə görə maraqlıydı. Ola bilsin size görə maraqlı olmaz ama mənə görə çok maraqlıydı. Yani fikir verdiysem. Qeyd edelim 33 nəfər var, heç bir nəfər öldürməmişəm. Mənə ki 33 nəfərin arasındayıq. İndi bu göz zolaq bizi öldürməsə yaxşıdır. Prinsipə buradan o tərəfə keçməliyik. Aha, qutardı. Bintimiz de kurtardı. Güllelerimiz de size deyim hele de güclü bir güllelerimiz de kalmayıp. Yani biz ponlu kaçmalıyız artık bura. Bir deyik 10 sayından sonra alan yine yıkılacak artık. Var gözümüzden kaçak. Maşın tapsaydı elbette ki el olardı, maşınla gitmek olardı. Ya bu onunla. Tek oranı çatına kadar. Ya motosikl, maşın, libo bir. Teker üstü nəqliyyat olsa el olur. Ama təəssüf ki, hələ ki tapa bilmirik. Aha, 30 saniyədən sonra təzədən alan yığılacaq. Göz olan artık başlayacak indi. Nasıl olsa ikisi basıp tez. Ben hiç vaktim yoktu. Ne can götürmeye, silah götürmeye, güllü götürmeye tez çataq. Artık göz olan bende haritada görsənir. Aha maşın sesi gelir. Solda da sağda da görsən bir radar da elə ki. Dostlar çatır, göz olaq çatır artıq bizim. Çox pis çatır sürətlə. Nəyə var sürətlə gəlib çatır. Biz elə alana gəlib çatmamışıq. Radarda görsən bir məndə alan. Haradadır?
Gözəl, o da artıq çatır. Çatır bizə. Maşın tapsaydıq süper olardı. Yaman tatsıq ha. Bu təkərli bir şey, qeyd edeyim sizə. Gözəl artıq gəldi, satdı bizə. Bir də həm satmırdı. Canı da getdi dedim. Yol üstü. Ay, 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 canı çox azdı dostlar. Canı çox azdı. Abdeskam da yoxdu. Çox çuman duzluqdur. Ha, vəsə. Sonra dostlar, belə bir maraqlı bir anda ölürük. Yalan doğru 12-ci yer tuturuq. 90 nəsə qəpik verir orada, bilməm nə qəpikdir heç. Kimsə mənim atı varsa o haqqında yazsın. Dostlar belə, PUBG haqqında, PUBG Lite oyun haqqında bugünlük bu qədər. Abunə olmağı unutmayın, like eləməyin, unutmayın videonu. Yaxşı bir siz üçün oynadım, çalışdım. Let me down.